Uşaqlarda enməmiş xaya, yəni kriptarxizm, gec hallarda müdaxilə və yaxud müalicə nəyə gətirib çıxarda bilir? Valideynlər çox sual verirlər. Ümumiyyətlə, gəlin protokola baxaq. Enməmiş xaya yerinə enməyibsə, həqiqətən yuxarıda qalıbsa 6 ayına qədər gözlənilir. 1 yaşına qədər cərrahi müdaxilə olunmalıdır. 1 yaşından sonra gecikmə gətirir və bugünkü gün təəssüflər olsun ki, yəni vaxtında müraciət edən xəstələrin sayı 5-10%-dir ya yox. Çoxu 3 yaşından sonra, 5 yaşından sonra müraciət edir. Son zamanlar 10 yaşında belə gələnlər var. Gecikmiş hallarda xaya nə ilə üzləşə bilər valideynlər? Xaya yuxarıda qalaraq istiliyə görə, temperatur dəyişikliyinə görə inkişafdan qala bilər, atrofiklər olar. Sıxılaraq qan dövranı pozula bilər və inkişafdan qalmış xayanın gələcəkdə bədxassəşə çevrilmə şansı var. Və gec müddətdə əməliyyat olunub yerinə qoyulmuş xayalar isə vaxtında tez-tez kontrol müayinələrdən keçməli ki, bu xayaların da gələcəkdə şişə çevrilmə şansı var və valideynlər diqqətli olsunlar. Enməmiş xaya 6 ayla 1 yaşın arasında cərrahi müdaxilə aradan qaldırmaq mütləqidir. Təşəkkür.